Sentyabrın 28-də Bakıda Dünya Turizm Gününə həsr olunmuş konferans və müxtəlif təqdimatlar keçirilib. Tədbirdə aidiyyatı dövlət qurumlarının, rayon, mədəniyyət və turizm şöbələrinin nümayəndələri iştirak ediblər. Konferansda turizm və mehmanxana fəaliyyəti ilə əlaqədar xüsusi razılığın alınması üçün elektron müraciətlərin qəbulu və baxılmasına dair sistem təqdim edilib və onun haqqında geniş məlumat verilib. Eyni zamanda Şahdağ qış yay turizm kompleksinin təqdimatı keçirilib. Konferans iştirakçılarına Dünya Turizm Günü münasibətilə təbrik edən Mədəniyyət və Turizm Naziri Abulfas belə tədbirlərin keçirilməsinin əhəmiyyətindən danışıb. Bildirilib ki, artıq Dünya Turizm Gününün qeyd olunması ənənə halına çevrilib. Birləşmiş Millətlər Təşkilatının baş katibi Pan Ki-moon bir neçə gün əvvəl 27 sentyabr Dünya Turizm Günü münasibətilə dünya ictimaiyyətinə müraciət edib və bu ilki günün mövzusunun turizm və davamlı enerji, davamlı inkişafı gücləndirək olduğunu bildirib. Nazir həmçinin turizmin inkişafı tarixində ilk dəfə olaraq böyük 20-lik dövlətləri tərəfindən bu sahənin turizm sənayesi kimi, o cümlədən işsizliyin aradan qaldırılması, İqtisadiyyatın inkişafı, ölkələr arasında əlaqələrin yaradılması baxımından mühüm sahə kimi nəzərə alındığını diqqətə çatdırıb. Azərbaycanda turizmin xidmətlərinin səviyyəsinin artırılması istiqamətində çox böyük əhəmiyyət veririk. Bəlkə də bu günləri bizə dünənləri çox normal, yəni hesab edilmiş xidmətlərin bugünkü durumu bizi qane etməməlidir. Regionlarda yerləşmə müəssisələrinin, otellərin, kempinglərin, orada təqdim olunan xidmətlərin, orada olan yəni sanitariya normaların, orada təqdim olunan turist xidmətlərinin müxtəlifliyi mövzusu bizim üçün aktual olmalıdır. Ona görə bu günləri biz çıxışlarda da səsləndi o, bəzi yerlərdə bu nöqsanlar mövcuddur, insanlara lazımı xidmətlər təqdim olunmur. Ona görə biz xəbərdarlığı eləyirik və növbəti yay mövsümü üçün hazırlığı artıq yeni şərtlərə uyğun olaraq həyata keçirməliyik. Vurğulanıb ki, Azərbaycan Prezidenti İlham Əliyevin böyük diqqət və qayğısı nəticəsində ölkənin turizm sektoru sürətlə inkişaf edir, paytaxtda və regionlarda bu istiqamətdə davamlı olaraq böyük işlər görülür. Tədbirdə Azərbaycanın Dünya Turizm Təşkilatı ilə sıx əməkdaşlığından bu istiqamətdə beynəlxalq əlaqələrin genişləndirilməsinin vacibliyindən söhbət açılmışdır.